Uşaqların dünyalarında oyuncaqların özünə məxsus yeri var, amma onların bəziləri azyaşlıların psixologiyasına, şəxsiyyətin formalaşmasına mənfi təsir eləyə bilər. Hətta satışda uşaqların şəxsi kimliyinə təsir göstərən oyuncaqlar da var. Çox təəssüf ki, ikili cinsiyyəti təbliğ eləyən oyuncaqlara da rast gəlinir. Əməkdaşlarımız mövzunu araşdırmağa çalışıblar, baxaq. Baxırsan, qız oyuncaqdır, qız rəngindədir. Belə şeyləri var. Düzgün deyir, axı vermək. Qız uşağı üçündür da, amma əslində bu. Oğlan üçündür. Qız üçündür də, siz bayaq dediniz, axı qız üçündür. Qızı da yığındır, oğlana da paltarına görə. Görüntülər Xırdalan şəhərində çəkilib. Oyuncaqda cinsi mənsubluq var. Bəzilərində isə ikili cinsiyyəti işarə olunduğunu müəyyən etmək də çətin deyil. Yığışdırılsa satışdan daha yaxşı olar. İndidən uşaqları bələkdən pis tərbiyə eləyəndə, yəni güya biz avropalaşırıq. Belə şeylərin satışına qadağa qoysa daha yaxşı olar. Satıcılar isə deyirlər ki, mal sifariş veriləndə oyuncaqlara tək-tək baxmaq mümkün deyil. Biz sənətlər, bunlarla da belə olmur da biz kropka ilə aldıq, heç bağlı bilmir ki nədir, yəni nə gəldi ver, asis o düşür, bunlar da. Satıcı onu da əlavə etdi ki, buna bənzər oyuncaqlara tələb daha çoxdur. Elə o mal, yəni birinci mən onu ayıb elib gətirmədik də, onu özləri müştərilər istəyirdi. İnstagramdan o, inandırım ki, o qədər güclü satılırdı ki, hamı onu istəyir ki, ondan olsun. Mütəxəssislər isə deyir ki, uşaqlar 3 yaşdan etibarən şəxsi kimliyini kəşf etməyə başlayır. Kənar müdaxilələr isə uşağın gələcək inkişafına birbaşa təsir göstərir. Bu oyuncaqlarda xüsusən də diqqət eləməsi lazım olan nüanslar, yəni cinsiyyəti vurğulanan oyuncaqlardır ki, uşaqlar bu zaman sual verir. Ona görə valideynlər mütləq buna diqqət eləməlidir. Məsələn, qız uşağıdırsa, qız uşağına uyğun oyuncaq almalıdırlar. Oğlan uşaqsa oğlana uyğun. Məsələn, oğlan geyimində, oğlan saç üslubunda olub da, amma ötürdüyü mesaj, obrazı isə daha çox qıza aiddirsə, bu da təbii ki, uşaqlarda cinsi çatışmaya, yəni cinsi şəxsiyyətinin, cinsi kimlik çatışmasına təsir edir, satışmat komplikt deməkdir. Yəni, uşaq nə qız, nə oğlan olduğunu tam ayırt eləyə bilmir. Oyuncaq seçimində uşaqlar sərbəst buraxılmalıdır, amma bir şərtlə. Qızım belə bir oyuncaq seçərsə, nə etməm lazımdır? Çox vaxt valideyn nə edir? Bu sənə aid deyil, bunu qoy yerinə. Bu şəkildə uşaq əzir, olmaz. Bu oyuncağı ona izah eləməsi lazımdır, niyə görə almağını tövsiyə eləmədiyini və ya əgər alırsa, demək ki, içində buna qarşı bir maraq var. Dünya praktikasında isə oyuncaqlarda cinsiyyətin vurğulanması yanlış hesab edilir və cinsi mənsubluq göstərilmir. Belə əşyalar yalnız qız və ya oğlan üçün yox, bütün uşaqlar üçün nəzərdə tutulur. Təlimin bir Şamo İsmayılov, Həsən Eltürk, ARB Xəbər.